بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري وأهل لقطة من لسان يفقه قولي أما بعد السلام عليكم ورحمة الله وبركاته أولاً الله سبحانه وتعالى أهم سنة اكتئتاً في صلى الله عليه وسلم أو أهل بيتنا sahabelerine Təqiyə amətə qədər yolunu tutub gedənlərə salavat və salam ihtiten solura. Elhamdülillah uca Rabbimiz bizi mübarək zikir məclisində bir araya cəmlətdi. Bundan dolayı Allah'a həmdsəna olsun. Və Allah Resulü sallallahu alayhi və səlləm iseyrə dərsinə qaldığımız yerdən inşallah davam edək. E, deməli qardaşlar, müşriklər Gördükdə ki, artıq müsəlmanlar Həbəkistana hicrət etdi və həmçinin bununla yanaşı Ömər kimi, Hamza kimi radiyullah anhuma əjmain islama gəldilər. Muşriklər başladılar bəlk nə rahat olmağa. Çox nə rahat oldular və bir yerə yığılaraq bir qərarə gəldilər. Bu qərar da nədir, qardaşlar? Bir gün müşriklər Qureyş bir yerə toplanaraq Haşim və Abdulmuttalib oğullarına qarşı yeni anlaşma etməyə qərar qərarə gəlirlər. Təbii bundan öncə nə qədər atdığı addımlar oldu? Sira dərslərini elhamdülillah izləyən qardaşlar ə, dinlədi bu məsələləri. Bir çox addımlar atmış şiklər. Təbii məqsəd də nə idi? Allah rəsul sallallahu əleyhi və səlləm təbliğinin önünü kəsmək, İslamı qabağını almaq, halbuki Onlar ağızları ilə çıxan pis şeylərlə İslamın nurunu söndürmək istədilər, lakin Allah Taala nurunu tamamlayacaqdır. Allah Taala öz nurunu tamamlayacaqdır. Kafirlərə ağrı gəlsə də, kafillər istəməsələr. Necə ki Allah Taala buyurur: "Yuridun al-yutfi'u nurallahi bi'afwahihim. Onlar öz ağızlarından çıxan şeylərlə Allahın nurunu söndürmək istədilər. Vallahu mutimmu nurahu walau karihal kafirun." Halbu ki onlar istəmasələr belə Allah Taala öz nurunu tamamlayacaqdır. Bir çox addımlardan sonra və həminin gördükdə ki, artıq müsəlmanlar sığınacaq bir yer tapıblar, Hävəkistanda və oranın kralı da müsəlmanlara çox yaxşı baxır və Ömər kimi, Hamza kimi radiyallahu anhuma kişilər də İslamla şərəfləniblər. Bunun gördükdə nədir? Bir yerə toplandılar. ciddi bir karar almağa. Bu karar da kardeşler, bu karar da ne oldu? Abdülmuttal ve Haşim oğullarına karşı ne diyeyim? Böyle bir e, adım attılar ki onlar Muhammed sallallahu aleyhi ve sellemi verene kadar çünkü onlar Peygamber neye yönetirdiler? Öldürme için. Onlar ya dediler peygamberi Muhammed sallallahu aleyhi ve sellem bize verecekler yahut biz onları danıştırmayacağız alışveriş etmeyeceği. Onlarla oturmayacağı. Subhanallah. Bunlar maddeler idi arkadaşlar. Yani onlarla danışılmaz. Onlarla oturulmaz. Onlarla ticaret edilmez. Onlara kız verilmez. Onlardan alınmaz. Bu kimi şeyler maddeler. Ve bu kimi anlaşmaya gittiler. Ve üç mühür vurdular. Hatta ne bu antlaşmadan sonra kimse ne fikir değişmiyor. Sonra daha da möhkəmləndirmək üçün bu antlaşma nəyidilər? Həmin o antlaşma səhifəsini götürdülər qardaşlar. Götürdülər Kəbədən astdılar. Subhanullah. Yəni çox subhanallah dəhşətli bir şeydir. Təsəvvür edin antlaşma nədir qardaşlar? Yəni Haşim oğullarına və ya Abdülmuttalib oğullarına, yəni Qureyş belə bir addım atdı ki, Onlar Muhammədi bizə verənə kimi sallalləyhə və. Onlarla danışılmaz. Onlarla oturulmaz. Ticarət edilməz. Və sair maddələr. Və bunu apardılar Kəbənin Kəbədən astılar ki, hətta nədir kimsə bir dən sözündən caymasın, geri çəkilməsin. Kəbədən astılar. Və təbii ki bunu yazan Bunu yazan Mansur ibn Ikrimə oldu həmin bu şərtləşmələri və hams bir yerdə bu məsələdə razılaşdı və o da bunu yazdı. Və Allah rəsulullah sallallahu alayhi və səlləm həmin o kəs üçün bu antlaşmanı yazan üçün bəddua etdi. Həmin şəxsin qardaşlar barmaqları ondan sonra fəlç oldu. Həmin adam barmaqları ilə deyil, ondan sonra fəlç oldu. Təbi Bundan sonra artıq kimsə müsəlmanlara əşyalarını satmazdılar. Yəni müsəlmanlar gəlib onlardan ticarət etmək istədikdə kimsə onlarla ticarət etməzdi. Danışmazdılar. Alış-veriş olmazdı. Yəni çox çətin illəri keçdi, qardaşlar. Bu Allah halim sıradə gəlir 3 ilə yaxın davam etdi həmin bu məsələ. Allahu akbar. 3 ilə yaxın Hətta Əbu Talib Peyğəmbər sallallahu əleyhi və səlləmə sui-qəsd edilməsindən qorxaraq nədir? Çox vaxtı gecə olduqda Allah rəsul sallallahu əleyhi və səlləmin qaldırardı. Sübhana Allah başqa yerdə yatmasını tövsiyə edib, o yerdə də başqasını yatırardı. Yəni bu şəkildə. Və Əbu Talib bu kimi müşriklərin anlaşmalarına baxmayaraq Əbu Talib nədir? Taviz vermədi. Yəni müşriklərə qoşulmadı. Özü Müslüman olmasa da bu məsələdə onlarla həm biri olmadı. Təbi eee Abu Cəhil də Abdul Muttalib oğullarından olduğundan dolayı Abu Cəhil ayrıldı, Qureyşə qatıldı. Və içlərində olan bir çoxu Qureyşə qatıldı. Çünki dedilər ki, biz də sizin nədir, yanınızdayıq. Və bu 3 il bu davam etdi qardaşlar. Hətta müsəlmanlar o şəkildə gəldi ki, Sira da keçir qardaşlar tarix kitablarında acından yarpaq belə yeyəcəy səviyyəyə gəldilər. Acından yarpaq yeyəcəy səviyyəyə gəldilər. O şəkildə. Təbi belə olduqda Allah rəsulullah (s.ə.s) də onlar üçün, onların əleyhinə bəd duası etdi və dedi ki: "Ey Rəbbim, onlara qarşı mənə Yusuf'un zamanındaki kimi kıtlıkla yardım et. Ve böyle olduğu da kardeşler kıtlık baş verdi. Hatta Kureyş'in özü kıtlıktan eziyet çektiler. Yani onlar ne adım atmışlar? Müslümanları sıkacaklar sıxa bundan. Yani bir sürü de baykot ettiler. Her taraftan. Alışveriş, ticaret, yiyecek vs. Hiçbir şey vermediler. Tabi Allah Resulü sallallahu aleyhi ve sellem'in Əmsubu Talib bu məsələdə dedim ki, taviz vermədi. Bütün malını hamısını nədir? Müslümanların yeyəcəkləri üçün sərf etdi. Allah rəsul sallallahu əleyhi və səlləm bütün malını həmsə sərf etdi. Xadijə radiyallahu anha o səviyyəyə gəldilər ki, qardaşlar, hətta gizli-gizli ərzaq vəsər daşıyanları tutub cəzalandırırdılar. Tutub cəzalandırırdılar ki, sən nəyinsən? Həmçə Şib qəbiləsi vardı, Hacim oğullarından. Bir az o Məkkə ətrafındaydı. oranın yolunu bile kesmişler ki kimse gidip gelmesin. Ki belki gizliden ne sapar. Yani bu seviyede tesevvür edin. Ve Müslümanlara Müslümanların büyük imtihanı oldu kardeşler. Allah'a akbar. Bakın bu halda bile esas ibret alması şey nedir kardeşler? Abu Talib kimi müşrik olup lakin Abu Talib kimi bir adam nedir? Yine de taviz vermedi. Yani Allah Resulü sallallahu aleyhi ve sellem yanında oldu. Onlara katılmadı yani. onlara qatılmadı. Və onlar Rasulullah sallallahu əleyhi və səlləm onlar əleyhinə bəd dua etdikdən sonra onlar onlara da qıtlıq üz verdi. Hətta elə bir şəkildə gəldi ki, Qureyşin özü acından qaraşla leş yemə vəziyyətinə gəldilər. Leş yedilər yəni. Təsəvvür edin. Və dedilər ki, bu nədir? Bizim etdiyimiz əməlin doğru olmamasına dəlildir. Və belə bir söz işlətdilər ki, əgər bizə bolluq və sar gəlsələr, biz iman edəcəyik. Subhanallah. Artıq o vəziyyətə gəldilər. Necə ki Allah azza ve celle buyurur ki, Duhan surəsində: "İnneke shiful azabe qalilan <Sessizlikdirña> innakum a'idun." Biz əzabı sizdən bir az uz uzaqlaşdırarıq, amma siz yenə küfrə qayıdacaqsınız. Həqiqətən də elə oldu. Yəni Allah Rasulullah sallallahu alayhi və sellem onlar bu kimi sözlər verdikdə, yəni ə, onların yenə ruzlərin gəlməsi üçün vəsar dua etdikdə Əl-Müşriklər yəni, yenə öz küfrlərində nədir? Yenə də davam etdilər. Və bu 3 il nədir qardaşlar? 3 il davam etdi. 3-lə yaxın davam etdi. Hətta müsəlmanlar subhanallah acılıqdan yarpaq və sair tapdığı şeyləri yeyəcə məcburiyyətində qaldılar. Və bu müsəlmanların böyük imtahanı idi. Çox çətin illər keçirdi həmin vaxtlarda. Hətta bir gün Əbu Cəhir görür ki, Həkim ibn Hizəm yolla gedir və əlində bəzi şeylər var. Ərzaqlar. Və ondan soruşur. Ondan soruşur, bu nədir? Əlindən tutur. O da daha bir şey deyə bilmir. Yəni Şib qəbiləsi tərəfə gedirdi yolda. O da Xədicə rədiyəllaynə, yəni onun xalası düşür. Və onu saxlayır belə. Deyir ki, mən indi deyirəm bu cəhəldirsən, səni ifşa edəcəm. Və hər yerdə yayacağam ki, sən bunlara kömək edirsən, yəni antlaşmanı pozursan. Və belə olduqda Əbülbəxtar yəndində birisi o uşağın köməyinə gəlir, deyir, bundan nə istəyirsən? Deyir, görmürsənmi, deyir? Onlara kömək edir, deyir. O da deyir ki, o onlara kömək etmir ki. Yəni Xədicə onun xalasıdır və Xədicənin bəzi arzaqları onlardadır, gətirə aparır onlara. Sura Əlbəyəkha girirlər, Əbü Cəhlin başını nədir, dəvə süməyi ilə vurur, orada qanadır. <laughs> Subhanallah. Və sonra yoluna davam edir. Təbi Haşim və bilirik ki, Qaraş Abdul Muttalib e, oğullarından bir çoxu, e, belə deyək, bu çətinliyi gördükdə Qureyşdən bəzi ulan müşriklər buna narahat oldular. Niyə? Çünki qohumluq əlaqələrindən və s. dolayı. Hətta gecə Qureyşdən bəzi müşriklər bir-birinə gedərək nə dedilər? Dedilər ki, Haşim oğullarının içində Abdul Muttalibin içində bizim adamlarımız da var. Yəni bizim qohumlarımız da var. Bəlkə sərgidə bu anlaşmanın qalxmasını tələb edək. Belə oldu ki, gecə plan qurdular, dedilər ki, bir-birimizdən xəbərsiz etiraz edək, guya hamımız etiraz etmək istəyirik. Eee, bu şəkildə eləyə və səhər açıldı. Elə oldu ki, Kəbə ətrafına toplandılar və bu müşkillərə etiraz etməyə başladılar ki, artıq yetər belə-belə şey olmasın. Abcəhl başa düşün. dir bu değil. indi fikirləşilən bir əməl deyildir. Siz deyir, dünən gecədən plan qurmuşsunuz bunu etmek için. Sonra Allah Resulü sallallahu aleyhi ve sellem, Allah Resulü sallallahu aleyhi ve sellem, Abu Talib demişti ki, bir gün, Allah həmin kağızı, hemin kağızın yiyilməsi için Allah bir qurt göndərdi və Rahim'den başka bütün sözler anlaşmalar yoktu maddeler. hamısı yiyilib. Təbii bu Abu Talibin yadına düşür həmin vaxt. Olmuşduklar etiraz etdikdə. Və müşriklərə deyir ki: "Ey müşriklər! Abu Talibə olaraq xitab edir. Deyir ki, qardaşım oğlu belə-belə şey olduğunu iddia elir. Müşriklər deyə belə şey ola bilməz. Çünki bütün gün nəzarətdə necə yiyilə bilər o? Yəni mümkünsüz bir şeydir. Və Abu Talib deyir ki, əgər doğrudan da gedib baxsan həmin anlaşmaya, görsəsəz ki, yiyilib bu antlaşmadan vazgeçeceksiniz mi? Deyirlər belli. sonra gedirlər, həmin o antlaşmanın örtüsünü açırlar, baxırlar ki, bütün kağız ziyilib bir dana Bismillahirrahmanirrahim sözü kalır. <laughs> Subhanallah. Ve deyirlər ki, artık bu kadar yeter ve bu antlaşmadan da sonra vazgeçirlər. Ve Subhanallah, Allah Azza ve Celle ordularından, ne deyip, kurtlardan bir dana, kurtardan bir nesesini gönderip Rabbimiz emredip, Gedib bütün hamısını gibi. Bir daha söz orada Subhanallah pozulmuyor. Bu da nedir? Bismillahirrahmanirrahim. Subhanallah kardeşim antlaşmaya bakın. Yani Abu Cah e, Latın, Menatın, Hubel'in adıyla yazılmamıştı. Rahim ve Rahman olan, Bismillahirrahmanirrahim Allah'ın adıyla. Bismillah diye başlamıştı. Ve bu şekilde yazmıştı ve altına da maddeler yaz, yazmışlar. Ve bütün maddeleri kurt gidi. Ve Subhanallah dehşete geldiler ve dediler ki doğrudan da buraya kadar yeter. Artıq biz bu anlaşmada nədir? Vaz keçək. Və vaz keçdiklər. Və sonra qardaşlar artıq bir səthin, yəni Allah rəsul sallallahu əleyhi və səlləmin peyğəmbər olmasından ta 9-10 il keçmişdi ki, həmin ilə hüzün ili deyirlər qardaşlar. Niyə hüzün ili deyirlər? Çünki həmin il 10-cu ildə eee Əmisi Abutalib vəfat edir. Və sonra zövqcəsi Allah rəsulunun Xadice rədillahu anha vəfat edir. Bilirsiniz qardaşlar, Allah rəsul sallallahu aleyhi və sallam Xadice ilə tam 25 il nədir? Evli qalır. Və vəfat edir Allah rəsul sallallahu aleyhi və sallam Hacun adlanan yerdə Cennətül Mualla, hal-hazırkı adı ilə adlanan yerdə Məkkədə ə, adlanan qəbirsanığında nədir? Xadice rədillahu anha dəfn edir. Təbii ki, o vaxt hələ Cənazə namazı təşriə edilməmişdi. Yəni özü ilə Xadijə rəziyəllahu hə anha dəfn edildi. Xadijə anamız bilirsiz, daha həmin vaxta qədər Peyğəmbər sallallahu əleyhi və səlləmə istər mənəvi, istər maddi bütün gücü yetdiyi yönləriylə nədir yardım etdi qardaşlar. Yəni nə bilirsiz ki, çox imkanlı qadını idi. Bütün imkanını Allah yolunda sərf etdi. Bütün imkanını əsirlərin qurtulmasına. Bax Beykot ilində o 3 ildə Bütün malını mücəlləmlərə sərf etdi. Hətta mücəlləmlər ağcından ölməyə deyə. Və əsirlərin çıxarılması üçün dəvətin ilk başlarında hazırki əsirlər var idi. Kölələr Bilal kimi və sair səhabələrin qurtulması üçün sərf etdi. Və Allah Rəsulullah sallallahu əleyhi və səlləmə mənəvi şəkildə yanında oldu. Hər tərəfdən Allah Rəsulullah sallallahu əleyhi və səlləmə kömək edən bir zövcəsi idi. Ona görə həmin ilə huzun ildirlər. Çünki Allah Rəsulullah sallallahu əleyhi və səlləmə Çox kömək edən, dayaq olan və sair iki kişi dünyadan gedir. Birisi məsəl bu Talibdir, o Talib də çox köməkdir. Bax mənalar ki axırda müşrik kim ölür, lakin çox köməkdir Allah rəsul sallallahu. Anh. Bir də zövcəsi. Subhanallah həmin iki dənə şəxs dünyadan köçür. Birisi müsəlman, kim idi isə müşrik kimi. Xədicə radillahu anha bilirsiniz. Peyğəmbər sallallahu da həyatdaykən onu cənnətlə müjdələdi Xədicə radillahu anha. Hətta Heç bir zövcəsinə demədiyi sözü ona dedi. Nədir? Dedi ki, "Ey Xadicə, Allah sənə salam söylür." Salamun alaykum, subhanallah. Yəni Allahdan salam çatdırır. Və Xadijə rədilənin hə, təbii ki, onu duyduqda çox təsirlənir, gözləri də olur. Yəni Allah azza və cəla salamun alaykum, yəni salam söyləyir Xadijə rədilənə. Belə bir zövcəsi idi peyğəmbərin. Və cənnət qadınlarından olur. Vallahi Rasulullah sallam da peygamber e, olmadan önce halısı ki çıxır da Hira mağarasını, orada tədəbbür edirdi yerlərin, göylərin yaradılışını. Təsəvvür edin, həmin vaxtlarda, yəni Subhanullah Kəbədə olanlar bilir qaraşı 45 dəqiqəlik yoldur o mağara ilə Allah Rəsulun evi. Təsəvvür elə ora piyada hər gün yemək daşıyırdı Allah Rəsulun yanına. Yəni daha o zamandan. Ondan sonra da Subhanullah malı ilə dəstə. Hər hey bir tərəfdən Allah Rəsulullah sallallahu əleyhi və səlləm yanında olur. Və sonra Allah Rəsulullah sallallahu əleyhi və səlləm əmsini, əmsə ölür Əbu Talib. Təbii ölüm yaxınlaşdıqda Əbu Talibə o sərədə də Əbu Cəhllə Əbu Ümeyyə də gəlir müşriklərdən Əbu Talibin ə, yanına gəlirlər və Allah Rəsulullah sallallahu əleyhi və səlləm deyir ki: "Ey əmidir, Lə iləh illallahdır." Təbii ki onlar da sən Öz dedə babalarının dinini tərk edəcəksən deyə nədir? Subhanullah şeytani dostlardır və bu tərəfdən nədir? Ona təlqin edirdilər. Yəni sən öz dedə babalarının yolunu tərk edəcəksən. Sən bu şəkildə düşəcəksən və s. hətta Qələşə Əbu Talib nə deyir Allah Rəsulullah sallallahu əleyhi və səlləmə? Deyir qövmümün qınağı olmasaydı və qövmüm bu qorxusundan iman etdi. Deməsəydilər iman edərdi. Yəni əsas iman etməməsinə səbəb nə oldu? Yani gövmüm mənə diyecek ki bu Muhammed'den korktuğuna göre iman etti. Yani o değilmesin diye iman etmedi. Bu birinci sebep. Səbəb. Başka sebep ne gelir? Gövmümün qınağından. Yani gövmüm kınayacak. Bunlar olmasaydı mene iman ederdim. Diyor. Yani Allah Resulü sallallahu aleyhi ve sellem testikliyirdi. Yani bilirdi ki o Allah'ın Resulü'dür. Lakin iqrar etmedi. Buradan da ne çıkır kardeşler? Fayda olarak. Demek ki gücü yeten insana... Təvhid kəlməsini iqrar etmək nədir? Töhdün şərtlərindəndir. Kimə üzr ola bilər məsələ? Vəz adam laldır. Danışa bilmir. Məsələ ona. Yoxsa gücü olduğu halda adam deyir, yaxşı, hər şey qəbul edirəm. Amma desən ki, "Lə iləhə illallah" kəlməsini, deyir, yox, deyə bilmərəm. O təsdiq etsə belə, o iman ona fayda verməyəcək. Çünki iqrar etmək bu da töhdün şərtlərindəndir. Yəni "Lə iləhə illallah" Baxın bütün hadisə, hadislərlə nədir? Mən qala la ilaha illallah kimləə Allah desə, qala, yəni nə əməldir qala desə, yəni dillə deyilən bir şeydir bu. Mən qala la ilaha illallah və kəfra bima yuəbədü min dunillah. Kim la iləh illallah isə, Allahdan başqa ibadət edilən təvudları inkar etsə, nədir? Onun haram məluhu da və maluhu. Onun malı, qanı nədir? Haram olur. Və bu tələb bildiyi halda subhanallah iqrar etmir. Səbəb nədir bu deməməyinin səbəbi? Bax, qəlbində təsdiqləyir. Amma dildə demir. Səbəb nədir? Qınaq. 1, 2. Əbu Talib qorxdu. Deməsinlər deyə nədir? İqrar etmir. Qardaşlar, burada nə həmçinin e, kimlərə rəddiyə var? Burada raddiyə qarşı Cəhmiyyə və Murciə firqəsinə. Çünki Cəhmilər nə deyir? Deyir ki, iman yalnız təsdiqdir. Əgər iman sadəcə təsdiqdirsə, Əbu Talib niyə mənim olmadı? Demək ki, iman sadəcə təsdiq deyil. Təsdiq etmək sadəcə imanın üç şeyi varsa, yəni imanın yerə gəlməsi üçün üç rükn varsa, sadəcə birini gətirmişdir, amma ikisi də lazımdır. Təsdiq, əməl, söz. Əhlüsünnə və cema bu üçünün bir araya gəlməsi, gəlməsi üzərində qaraşla icma etmişdir. Dilin sözü bu ikrardı. Şehadetü la ilahe illallah'tı. Kalbin təsdiqi, təsdiq etmendi. Onun hak olduğunu bilmendi. Zahir əməllər də həmin o tövhidin gereğine emel etmendir. Ve bu burada hansını etmir? Dili etmir. İman yerine gelir mi? Gelmir. Bu üçünden biri yoktursa kardeşler iman hasil olmaz. Bu üçlə imanın rüknüdür. Yəni sən qəlbində təsdiq eləyirsən, lakin dilinə onu gətirmirsən, fayda verməz. Bunun tam indi əksi, adam dilinə deyir, qəlbində təsdiq eləyir deyir, amma əməl məndən məni deyil. Əməl etsə, deyərlər ki, qorxusundan əməlik, tabut alib kimi. Əməl etsəm gövrümün qınağından qorxuram. Bu da fayda vermir. Çünki əməlin də olması ordadır lazımdır. Və ya xod dillə deyil, əməl edir, amma qəlbində təsdiq etmir. Bunlar kimler? Bunlar münafiklerdi. Emel edirlər. Dinle de değiller. Lakin kalplerinde təsdiq yoktur. Münafiklere münafiklere fayda verir mi? Vermez. Hemsinin dille zikir etmeyip la ilahe illallah demeyip kalbinde Bunlara da fayda vermez. Hemsinin dille izhar edip gelbiyle de təsdiq edip Lakin zahiri emellerden mütlak şekilde üst seviren adama iman fayda vermez kardeşler. Eğer fayda verseydi Abu Talib nedir? Abu Talib'e fayda verirdi ama Abu Talib'e fayda vermedi. Bundan dolayı kardeşler iman meselesini yakışık şekilde öğrenin. Yani iman hakkında beşe yakın ders var. İman nedir? Murciyaların imana bakışı, haricilerin imana bakışı. Bunları öğrenin ki imanın hakikatini bilersiniz. Çünkü imanın hakikati üzerinde bina oldu bütün şeyler. Bak imanı olmayan adamı veli tayin edilmez, emir olunmaz, şahiliği kabul edilmez ve sair. Arkasında namaz kılınmaz, cenazesi kılınmaz, kız verilmez, kız alınmaz. Görsen bütün meseleler neyin üstünde? İman meselesinde. Ya yani iman olmayan budur. Sen indi iman meselesini tefsirli bilmezsen necə muamele edeceksen kafirden? İman ve küfür meselelerini bilmelisin ki şeriyetin bütün ekamları iman ve küfür meselesi üzerine bin oldu. Yani kimlerle necə muamele edeceksen, kimlerle necə davranacaksan. Tabi ki bu Abu Talib vefat edir. Sonra kardeşler Abu Leheb Allah Resulullah sallallahu alayhi ve sellem subhanallah çox qəribədir, himayəsinə götürür. Çünki öz nəslindən olduğundan da olur. Ki deməsinlər ki, başsız qaldı və sair. Öz himayəsinə götürür. Belə olduqda Abu Cəhl deyəsən nə edirsən? Abu Leheb. Deyir ki, "Muhammed atalarımızı nədir? Cəhənnəm atalarımızı təkfir edir." Bu da gedir Allah Resulü sallallahu aleyhi ve sellem yanına. Deyir, bizim atalarımızın, atalarımız hakkında ne deyirsən? Deyir ki atalarımız nedir? E, atalarımız yani gövmüyle birliktedir. Abu Cahil'in yanına gelir ki belə belə dedi. Abu Cahil deyir yok sen ondan soruş ki gövmü hardadır. <laughs> gövmü hardadır. Sonra gelir deyir ki bəs o gövmü hardadır? Deyir ki ateşte. Belə dedi de e, Abu Leheb deyir ki vallahi en azılı düşmanın değil. Bundan sonra daha mən olacağım sənə. Subhanallah. Sərsə bir şeydi düşmüşdü ona. O da bu cəhl o ona vəsvəsə və sair şey etdi, ona təlqin etdi. Bu da gəldi, Allah razı olsun, Allah razı olsun. Allah razı dedi ki, atəkdədir və dedi ki, bundan sonra ən azılı düşmənlərindən biridir mən olacağam. Necə gəldişdə bu bilirsiz? Musa (aleyhisselam)dan Firavunun qəssəsini. Necə ki Musa (aleyhisselam) Firavunu imana çağırdıqda, İslam'a çağırdıqda yerlərin və göylərin yaradılmasından zikr etdi və sair Allahın rububiyət təvhidinə zikr etdikdə, yəni Firavunun deyəcə bir cavabı yoxdur. Firavun necə belə deyə Musa alayeselemə qalib gələr diye fikirləşdi və həmen insanları ağır nə gələr ondan istifadə etdi. Nə dedi? İnsanlarla yığınmışdı. Dedi ki, "Qalefə mə bəlül qurunu uylə." Dedi ki, "Ey Musa, yaxşı keçmişlərimiz haqqında nə deyirsən?" Çünki bu insanların həssas nöqtəsidir axı. Yəni insanlar ora yığılıb Musa aleyhisselam indi keçmişlər, keçmişdəkiləriniz də cəhənnəmdə desə insanlar adına qızışarlar. Yəni bu şəkildə bu Firavunun metodu, yəni Musa aleyhisselam ona təvhidə dəvət eləyir, bu keçmişlərdən danışır. Çünki veriləcək cavab yoxdur. Və Musa aleyhisselam nə dedi? Allah təala -tə zikr edir. Dedi ki, "Qala ilmuha inda Rabbi fi kitab." Dedi ki, o Allah qatında yazılmış bir kitabdadır. Allah da "La yaddillu Rabbi və la yansa." Allah katında da o nesb bir silinmez ne de Allah onu unutar. Yani Allah katında bellidir. Deyib üzerinden keçib yenə dəvətə başladı. yine dəvətə devam etdi. Bundan dolayı kardeşler biz dəvətçilər də, biz müsəlmanlar da necə olmalıyıq? Sən məsələ birisini bir rafizi olsun veya başqası olsun müşriklerine bile tövhidə dəvət etdikdə illa ki qarşılaşırsınız. Yeri olmayan bir sual verirlər size. Yeri olmayan sual verdikdə siz de Musa Aleyhisselam metodu kimi qısa olaraq cavab verib yenə hədəfə şey olub. Yoxsa bəzi qarlaşdır nədir? Yəni hədəfdən yayınaraq onun sualının üzərinə düşür. Və bu hikmətsizlikdir. Doğru deyil. Necə ki, məsələ mənim başıma gələn, məsələ məsələlərdən biri bir Rafizin oturulmuşum, dəvət elirəm. Tövhiddən dəvət eləyəm. Tövhid. Yəni nə sır Tövhiddə nəyə dəvət edəcək ki? Tövhidə çağırıram, şişdən çəkindirirəm, tağutun nə olduğunu baş sallanmasa. Adam dinliyir, dinliyir, axırda nədir? Deyir, bir stil bir də nə mənə dey görüm, məyə deyir. Bu peyğəmbər xəstəy ikən deyir, o ruçka istədi ha. Ömər niyə getmədi? Bildim, yəni bununla məsələn yayınmaq istəyir. Yəni sən töydə dəvətlisə adamın qələm dərdi adamı götürüb. Bu qələm niyə gəlmədi? İndi məsələ başqa şey gündəmdə bizdə. Və yağınız dəvət edirsə, nədirsə, nədirsən, bir Səfeyn döyüşündə olsaydın kimindir o qoşununda olardın. Desə Allahu əkbar. Və yağ başqa şeylər. Ona görə qardaşlar Yəni insanları töhidə çağırdıqda bo, belə suallarla qarşılaşa bilərsiniz. Hikmətli olun. Heç bir vaxtadı suallan belə də hədəfdən yayınmayın. Bir Rafizi ilə görürsən ki, bir qardaş söhbət elir, ayağa məç çəkirəm çəkilmə bir saat söhbət elir. Subhanullah, vallahi o qardaş qınanlazdır. Qaraq bunun yeri deyil heç. Adam müşrikdir. Sənin Rəbbinə şirk qoşur. Sən ayağın çırpaq ayağın üstə məç çəkiləm çəkilməz bu onun təşəssürsən. Yox, sufilərlə görürsən qardaşım biridir. Yəni başa örtülen mesela veya giyilen cübbe veya tekke. Sünnetten de mi sünnetten değil Sufi Sufiyle oturur bir saat, bir saat yarım münazir edilir adam. Kardeş o sufi dediğin Rabbine şirk koşur. Rabbinin sıfatlarını tutup başkalarına verir vesaire. Yani cübbeden danışmağın yeridir mi indi? Yani mesele haradasa, insanların hastalığı haradasa o şeyden danışmak lazımdır. O şeyden danış ve seni yayındırmak isteyecekler. Bil ki, lakin sən yayınma. Onun üzərinə davam et. Görürsən ki, məsələ Tağutdur, gəlib məsələ səndən soruşur ki, darda qalanda faiz götürsən, bu faiz günah olar mı, olmaz mı? Adam da məsələ durub Tağuta nədir onun açıqlaması? Qara cavab çıxlamasını vermə. O Tağutdur, onun Tağut olduğunu izah edir. Özünün Tağut olduğunu ona izah edir. Görürsən, olur da məsələ polis xanalarda və sair kişi şey olanda sual verir. Dir isteyərdirmiş kimi məsələn. Axı bu saqqal saxlayırıq, bu sünnət və sair. Orda onun cavabını verən ki, "Kələ, sən üzərində olduğun tağutu inkar etməmisən, gəlib məndən saqqal haqqında sual verirsən." Və başqa şeylərdən danışır. Bax bu qardaşlar dəvətçinin bilməsi gərəkən məsələlərdən bir məsələdir. İnşallah burada qalaq 15 dəqiqəyə sual-cavab edək. Allah təala bizlərə işdə faydanlar da etsin. Va xuda anən elhamdülillah rəbbil aləmin.